Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Xaçmaz şəhəri Nərmanov prospektində yerləşən 92 sayılı peşə liseyinin yataqxanasında yanğın baş verməsi barədə məlumat daxil olub. Xaçmaz rayon yanğından mühafizə hissəsi və Şimal Regional Mərkəzinin qüvvələri əraziyə cəlb edilib. Əməliyyat şəraiti qiymətləndirilərkən 5 mərtəbəli 4 bloklu yataqxana binasının 3-cü blokunun zirzəmisində məşət tullantılarının yandığı müəyyən olunub. 11 az yaşlı və 4 yaşlı olmaqla 15 nəfər sakin təxliyə olunub. Alov genişlənməsinə imkan verilmədən qısa müddətdə ram edilib.